Salam, hər vaxtınız xeyir olsun. Həyət evi satılır Gəncə şəhərində, Sevinç qəsəbəsində, Gəy zavoduna yaxın, Balıq restoranına, Almarketə, Manşurtlara yaxın yerdə yerləşir. 4 otaqdan artıq torpaqda tikilibdir. 3 otaq, 1 zal, mətbəx, hamam tualetdən ibarətdir. Səliqəli, təmirli, sənədi, torpağın çıxarışı. Qiyməti 53 min manat. Qiymətdə cüzi razılaşma var. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055 365 61 63 Səhifəmizdə takip etməyi unutmayın. Takip edin ki, paylaşılan yeni videolardan xəbərdar olasınız.